Goç birinci. Avqust ayında bir çox əhval-dəyişikliyi yaşayacaqsınız. Sevinç və kədər arasında balans yaranacaq. Ayın ilk günlərində özünüzə qapanmaq istəyə bilərsiniz. Bu çətin günlərdə sevdiyiniz birinin varlığı sizə kömək edəcək. Buna görə də hər boş anınızı onunla keçirin və özünüzü daha yaxşı hiss edəcəyinizi görəcəksiniz. Sıxıntı və monotonluq sizi narahat etməyə başlayacaq. İstirahət etməyə və maraqlarınıza vaxt sərf etməyə üçün bir neçə gününüzü ayırın. Yaxın günlərdə bunun üçün çox darxacaqsınız. Avqustun 16-sından sonra həyatınızda vəziyyət yaxşılaşacaq. Maraqlı insanları, xüsusən də ox atan işarəsi altında doğulanları axtarmağa başlayın. Onların ətrafında artan bir enerji dozasının sizi ağxalacağını görəcəksiniz. Həmçinin özünə inamın artacağını hiss edəcəksiniz. Maliyyə məsələlərində çox mühafizəkar olacaqsınız, həddindən artıq çox. Buğa bürcü. Avqust ayında uzun və davamlı münasibətlər üçün yaxşı şansınız var. Evlilik haqqında düşünən bütün subay insanlar bu həftələrdə uğurlu münasibət qurmaq şansı sizi gözləyir. İnsanlar arasında olmağa ehtiyacınız olduğunu hiss edəcəksiniz. Bu səbəbdən heç bir tədbiri qaçırmayacaqsınız, həm də dostlar və tanışlarla vaxt keçirmək üçün əla vaxtdır. Gündəlik həyatı daha xoş etmək üçün özünüz zövqlərinizi, sevdiyiniz şeyləri unutmayın. Ən yaxşısı istədiyinizi etmək üçün bir an tapın. Bir müddətdir davam edən bəzi şeyləri qəti şəkildə başa vurmağın vaxtı olduğu təsəvvüratına alacaqsınız. Ancaq sakit və ağıllı olun. Anidən özünüzdən çıxmağınız mənfi təsir göstərə bilər. Bundan sonra peşman olacaqsınız və geri dönə bilməyəcəksiz. Yaxın dostunuzla əlaqənizi kəsmək və ya işdən istifa etmək kimi bir vəziyyət yaşaya bilərsiniz. Həyatınızda dəyişikliklər etmək üçün yaxşı vaxtdır. Əkizlər bürcü. Avqust ayını fiziki fəaliyyətinizin inkişafı ilə əlaqəli işlərə həsr edin. Boş vaxtlarınızda velosiped sürün, idman salonuna və ya hovuza gedin. Çünki yalnız bu şəkildə müqavimətiniz artacaq və sağlamlığınızı gücləndirəcəksiniz. Dostlarla görüşlər üçün vaxt ayırmağınızdan əmin olun. Xüsusən ayın ortalarında, çünki bu zaman həyatınızı tamamilə dəyişdirəcək və dünyaya daha açıq gözlə fərqli baxmağınıza səbəb olacaq biri tanış olacaqsınız. Şəxsi münasibətlərə gəl də bu son görüş sizin üçün ən dəyərlidir. Sizi günahlandırmasına şərait yaratmadan qarşınızdakı insana ehtiyac və gözləntilərinizi söyləyin. Bu şəkildə heç kimə zərər verməyəcəksiniz. Harda dayandığınızı və nəyə güvənə biləcəyinizi dəqiqləcəksiniz. Ayın sonunda əlində güc olan insanlardan özünüzü gözləyin. Bir avtomobil idarə edərkən xüsusən sürət həddinə gəldikdə təyin edilmiş əmr və qadağalara əməl edin. Bütün bu tövsiyələr sizin xoşa gəlməz nəticələrdən qoruyacaq. Xərçəng bürcü. Avqustun əvvəllərində fürsət düşən kimi insanlardan biraz uzaqlaşmaq, bir neçə günlük tətil sizə yaxşı təsir edəcək. Gündəlik qayğılardan və insanlardan uzaqlaşıb nəfəs alacaqsınız. Gələn həftələr üçün enerjiyə yığacaqsınız. Motivasiyanız hər gün daha da güclənəcək. Doğrunu söyləmək həmişə buna dəyməz. Sizin üçün ən vacib olanı düşünün və bu istiqamətdə gedin. Ayın ikinci yarısı emosional olacağınız münaqişələr yaşaya bilərsiniz. Edə bilməyəcəyiniz vədlər verməyin. Başqalarının işi etmək istədiklərini edə bilməyəcək söyləməyin. Xarici görünüşünüz, geyim tərziniz və hətta özünüzü ifadə etməyinizlə dəyişiklik etmək üçün beyninizdə bir çağırış hiss edəcəksiniz. Yalnız belə bir hiss sizdə yaransa, dərhal hərəkətə keçin. Şir bürcü Sosial populyarlığınız xeyli artacaq, lakin ehtiyatsızlıq və tələsik davranış son zamanlarda ev büdcənizi ciddi şəkildə ziyan ala bilər. Buna görə həyat tərzinizdə biraz dəyişiklik etmək və bir müddət qənaət etmək daha ağıllı olacaq. Bunun nəticə verdiyini görəcəksiniz. Əks halda gələcəkdə vəziyyətin daha da pisləşə biləcəyi mümkündür. Son zamanlarda sizi müşayiət edən hallardan aslı olmayaraq, yumor hissinizi qorumağa çalışın. Heç bir vəziyyətdə, heç olmasa ayın ortalarına qədər heç bir kreditə hazlıq verməyin və ya ciddi bir maliyyə fəaliyyətinizə həyata keçirməyin. Bir insanla daha yaxın münasibət qura biləcəksiniz, təəssüf ki, sizdən uzaqda yaşayır. Ümumi söhbətlərdə saatlar sərf edəcəksiniz, ancaq sizi ayıran məhdudiyyətlər səbəbindən bu söhbətlər yalnız virtual olaraq baş verəcək. Bir insandan həmişə yaxşı gözləntiniz olmasın. Buna görə də bu cür əlaqələri tamam itdirib etdirməyəcəyinizi düşünün. Ayın sonunda sükan arxasında ehtiyatlı olun. Yolda cəsarətli davranış sizin həyatınızın nəticələnə bilər. Avtomobili idarə edərkən ani diqqətsizlik qəzaə səbəb ola bilər. Qız birci. Avqust ayında dünyadan və insanlardan daha sevgi dolu münasibət gözləmək olar. Bu nit birlik sizi işləməyə və ya şəxsi inkişafa həvəsləndirəcək, həm də həyatınızı tamamilə dəyişdirəcək yeni mənəvi dəyərlər axtarmağa başlayacaq. Ufquda son dərəcə cəlbedici yeni fikirlər görə bilərsiz. Çünki onlar öz istedadlarınızı inkişaf etdirmək üçün bir fürsətdir. Astrolojiya və ya numerologiya ilə maraqlanmağa başlayacağınız çox ehtimal olunur. Bu sayədə özünüz haqqında bir çox yeni və maraqlı məlumat əldə edəcəksiniz siz. İşte, İndi hər şey yolunda davam edəcək, buna əmin ola bilərsiniz. Xüsusilə ayın ilk həftələrində enerjili və həvəsli olacaqsınız. İdeyalarınız çox olacaq. Buna görə müvəffəqiyyət əldə etmək şansı, xüsusilə dizayn, daxili bəzək, ağac oyma, tikinti və ya memarlıq kimi praktiki sənətlərlə birbaşa əlaqəli olan sahələrdə çox yaxındır. Mümkün qədər tez işə başlayın. Tədris sahəsində çalışan biri ilə tanış olacaqsınız. Bunun üçün ayın ikinci yarısında hazır olun. Əvvəlcə tanışlığınız yalnız dost olacaq, ancaq sonra nəsibətə çevriləcək. Sonda avqust sizin üçün yüngüllük, yaradıcılıq və parlaqlığı ayaq olacaq. Bütün bu xüsusiyyətlərdən maksimum istifadə edin və qarşınıza qoyduğunuz bütün hədəflərə tez bir zamanda çatacaqsınız. Tərəzi bürcü avqust tənbəllik və romantizm ayı olacaq. Ancaq yavaş-yavaş daha çox məhəşət, gündəlik işlərlə, xüsusən ailə ilə əlaqəli işlərlə məşğul olmağa başlayın. Həyatınızda əvvəllər olmuş hadisənin izi sizi izləməyə başlayacaq. Sevdiyiniz insanla əlaqəli məsələlərdə çox dəyişiklik ola bilər. Ayın ikinci həftəsi, xüsusən də evinizi uzun müddət tərk etməmisinizsə, bir neçə günlük mümkün bir səfər haqqında qərar vermək üçün yaxşı vaxt olacaq. Bu yolla istirahət edəcəksiniz və rahatlayacaqsınız. Yaxşı niyyətli olduğunuzu sübut etsəniz, mübahisənizi dayandırsanız, bütün bu münaqişəni öz xeyrinə çevirə bilərsiniz. Ayın ikinci yarısında təxminən 20-sində maddi vəziyyətinizin necə olacağına diqqətlə baxın. Kəməri bərkitmək və qənaət planını həyata keçirmək lazım olacaq. Bəlkə dostlarınızın uzun müddət əvvəl aldıqları və yəqin ki, bunları unuttduqları borclarınızı yığmaq yaxşı olar. Onlara bunu deməkdən utanmayın, axı bu sizin pulunuzdur, xüsusən də yaxın gələcəkdə maddi vəziyyətiniz elə də yaxşı olmaya bilər. Əqrəb bürcü ilk 2 Həftə sürətli keçəcək. Şəxsi həyatınızda peşəkar həyatınızla yanaşı çoxsaylı dəyişikliklər olacaq. Nəticədə yaxınlarınızla, istər ailə, istər dostlarınızla münasibətlərdə anlaşılmazlıqlar olacaq. Bu günə də buna görə də bunun qarşısını almaq üçün öz fikr və mülahizələrinizi aydın, başa düşülən və ünsiyyətçi şəkildə ifadə etməyə çalışın. Münaqişəli vəziyyətlərdən qaçınacağınızın şahidi olacaqsınız. Heç bir vəziyyətdə və xüsusən də sevgi ilə əlaqəli olanları digər məsələlərə qarışdırmayın. Hisslərinizə kiçik qarışıqlıq ancaq ancaq entusiyanız və həvəslərinizə güvənsəniz, bir çox problemdən qaçacaqsınız. İşgüzar səfərdə olmağınız mümkündür. Yolunuzda mütləq sizin üçün xoş və xoş olmayan bir çox sürpriz olacağına inanın. Gözlərinizi dörd açın, çünki bəzi iş yoldaşlarınız sizi yalanltmaq və bir az xaos gətirmək üçün hər şey edəcəklər. Nümunəvi bir işçi olduğunuzu hər kəsə sübut edin və tezliklə öhdəliyinizin və səyinizin bəhrələrini əldə edəyəcəyinizi görəcəklər. Ox atan bürcü avqust ayında nə demək lazım olduğuna və nə deməli oldu bundansa diqqətli yetirməyə başlayacaqsınız. Buna görə məsələn peşəkar məsələlərdə faydalı ola biləcək bütün detallara, peşəkar məsələlərə və əlaqələrə diqqət yetirin. Uğurlu gələcəyiniz üçün təməl qurmağa başlamaq üçün əla zamandır. Ayın sonunda görləsi çox işiniz var. Ayın ilk yarısında bir alış-veriş mərkəzinə ehtiyacınız olacaq. Gardirobunuz bir müddət yenilənməyib və yeni geyim və ya aksesuarlara ehtiyacınız olacaq. Hər kəsə ən xırda detallarla da diqqət yetirin, çünki 12-15 avqust tarixində özünüzü diqqət mərkəzində tapacaqsınız. Bir yığıncaqda və ya konfransda tamamilə gözləmədiyiniz birini görəcəksiniz. Bu adamın görüş təklif edəcəyinə hazır olun. Buna görə ən yaxşı təəssürat yaratmağa çalışın. Ayın son həftəsi sizin üçün çox uğurlu olacaq. Mühazirədən və ya maraq doğuran bir kitabdən faydalanıb biləcəksiniz. Çox şey öyrənəcəksiniz, çünki bu günlərdə bütün yeni şeyləri qəbul edən açıq düşüncəyə sahibsiniz. justice Oğlaq bürcü, gündəlik ritminiz bir az yavaş olacaq. Buna görə ailənizə və yaxınlarınıza daha çox vaxt ayıracaqsınız. Avqust ayında ev və ailənin sizin üçün böyük dəyəri olacaq. Peşəkar məsələlər və şəxsi karyera ikinci plana düşəcək. Bir anlıq dayanmaq və həyatınızın mənası, xüsusilə də emosional baxımdan düşünmək üçün əla zamandır. İstə miqyasbət xoş sözlər üçün darxacaqsınız. Bununla birlikdə tənha bir insansınız. Romantizm qurduğunuz çox cazibədar lakin son dərəcə inadkar bir insanla görüşmək imkanınız var. August bütün borclarınızı almaq üçün əla bir ay olacaq. Xüsusilə oyunlarda, yarışlarda yaxşı bir gəlir qazanacaqsınız. Beləliklə, yarışmada hansız rəqabətə cəhd edə bilərsiz. Dolça bürcü, mövqeyinizin, təsirinizin və şəxsən cazibənizin hər dəqiqə böyüdüyünə hiss edəcəyiniz bir zaman, ilin daha səmimi bir hissəsi gəlir. Buna görə də bundan faydalanın, çünki qazanacağınız şey çoxdur. Öz müstəqilliyinizə bağlı məsələlərə daha çox diqqət ayırın. Orijinallığa can atın. Bu yolla xüsusən ayın ilk 10 sizin üstələyən daha yaradıcı enerji əldə edəcəksiniz. Oğlaq və Xərçəng işarəsi altında doğulmuş insanlar həyatınızda əsas rol oynayacaq. Onlarla görüşlər gözəl və xoş olacaq. Eyni zamanda mövqeyiniz ifsaldadacaq. Yeni peşə fürsətləri var. Bildiyinizdən daha çox bir şey əldə etmək istəyirsinizsə, dürüstlüyə qoruyun. Artıq uzun zamandır münasibətdə olduğunuz şəxs barədə düşünmək vaxtıdır. Uzaq səyahətlər, təhsil, özünüzü inkişaf etdirmək, öz biznesinizə başlamaq və ya öz görünüşünüzdə, garderobunuzda bəzi dəyişikliklər etmək barədə düşünmək üçün daha çox vaxt ayırın. Bütün fikirlərinizi xüsusən ayın 2-ci həftəsi arasında açıq şəkildə həyata keçirin. Çünki o zaman intuisiyanız sizin üçün çox vacib olacaq. Bütün problemlər ildırım sürətlə həll edə biləcəksiz. Hər kəsi, hətta ən kiçik təəssüratı belə planlaşdıracaqsınız və bütün vəziyyətdən çox məmnun olacaqsınız. Balıqlar bürcü Çalışdığınız müəyyən bir iş nəhayət çoxdan gözlənilən qazanc gətirməyə başlayacaq, ancaq bu baş verməmişdən əvvəl hələ çox şeyi bitirməlisiniz. Avqust ayında sizə dəyərli məsləhətlər və məsləhətlər verə biləcək insanları cəlb edə biləcəksiniz. Növbəti dövr üçün planlaşdırılan investisiyalarda sizə kömək edəcək nüfuzlu insanlarla əlaqə qurmağınız da mümkündür. Sevgi münasibətləri üçün bir az vaxt ayırın. Ayın sonunda çox vacib bir qərar vermə problemi ilə qarşılaşacaqsınız. Tərəfdaşınızı xoşbəxt etmək üçün şəxsi planlarınızı dəyişin bir məmədçi pro olacaqsınız. Dostlara qarşı daha çox səbirli olun. Yaxın bir insan sizdən kömək istəyəcək. Ondan imtina etməyin, çünki tezliklə onun yerində olacaqsınız və dəstəyinə ehtiyacınız olacaq.